İnsanın yaradılışı elədir ki, dayanmadan ideyalar fikirləşir, nəsə yaratmaq və ərsəyə gətirmək istəyir. Və bizim qarşımıza alan bir çox məqamlar var. İdeyalarımız var, arzularımız gözəldir, mütəmadi olaraq fikirləşirik, bunu etmək istəyirəm, digərlərini etmək istəyirəm, mən də uğur qazanmaq istəyirəm. Amma qarşımıza alan müəyyən səbəblər var. Mən bu səbəblərə qorxu adını verirəm. Əslində, bugünkü mövzumuzda bu məsələyə də toxunacaq, amma daha çox mənim ideyam var, amma nə edə bilərəm? İlk addımım necə ola bilər? İdeyamı məhsula və xidmətə necə çevirə bilərəm mövzusundan gedəcək? Əminəm ki, bu bir çoxunuza dəstək olacaq və yolunuza işıq tutacaq bir mövzu olacaq. Qonağım isə bu məsələdə olduqca bir professional olan Plus şirkətinin təsisçisi və rəhbəri Səbinə Qurbanovadır. Necəsiniz Səbinə xanım? Yaxşı, sizin gəlsiniz. Yaxşı, çox sağ olun. Dəvətimizi qəbul etdiniz. Bilirəm ki, sizin qrafikiniz çox sıxdır. Mütəmadi olaraq təlimlər, görüşlər. Bilirəm ki, siz də öz sahənizdə yalnız həm bəylərə, həm xanımlar üçün dəstək olursunuz. Amma bilirəm ki, xanımlara ələxsus dəstək olursunuz. Buna görə sizə ilk olaraq çox təşəkkür edirəm. Çox sağ olun. Mən sizə təşəkkür edirəm ki, məni dəvət elədiniz və vaxt ayırdıq. Bunu ərsəyə gətirməyə çalışarıq. Əminəm ki, bu videonun sonunda bir çox insanı yoluna işıq tutmuş olacaqsınız, bir çox insanı ilhamlandırmış olacaq. Bəlkə də kimlərsə əksinə çəkinəcəkdir ki, yox, bu mənlik deyil. Amma mən əminəm ki, daha yaxşı pozitiv fikirləşək ki, daha yaxşı olacaq. Mən sizi yaxşı tanıyıram, çünki bizim əvvəlcədə ünsiyyətimiz də oldu, mən sizi sosial şəbəkələrdə də araşdırmışam. Amma bizi izləyənlərin bir çoxu sizi tanımaya bilər. Səbinə Qurbanova kimdir? Plus şirkəti təsisçisisiniz və bu şirkət hansı sahədə xidmət göstərir, yaranma sahəsi necədir? Mən çünki bilirəm ki, siz uzun illər bank sahəsində çalışmış birisiniz. Bəli. Bir onun qısa hekayəsini özünüz haqqda bir qısa olaraq. Əlbəttə danışaram. Mən ilk olaraq onu vurğulayım ki, siz dediyiniz kimi, hardasa 15 ilə yaxın mən banklarda çalışmışam. Yəni, aşağı lisədən, arta-arta, treynirdən, yəni sınav müddətindən artıq baş direktora qədər gəlmişdim. Bir müddətdən sonra artıq fikirləşdim ki, ümumiyyətlə, hər bir insan bu dünyaya hansısa bir məqsəd üçün gəlir. Və fikirləşirdim ki, bəlkə daha böyük işlər görə bilərik, həm cəmiyyət üçün, həm bu toplum üçün, həm şirkətləri daha yaxşı edə bilərik. Ona görə də hardasa 2020-ci ilin sonlarında fikirləşdim ki, yaxşı olar ki, öz tək olan səyahətimə çıxım. İlk olaraq konsultant kimi başladım və sonradan artıq biləndə ki, bankların birində onların strategiyasının formalaşmasına kömək elədik və sonradan icrada kömək lazım olanda əvvəlcədən tanıdığım həmkarlarımı dəvət elədim ki, əgər siz də bu yola mənimlə getmək istəyindəsinizsə, gəlin bir yerdə bu işləri quraq və sağ olsunlar, mənim iki dənə çox vacib olan Çin-Çinə gedən həmkarım, onlar da xanımlardır, illərlə tanıdığım. Birgə biz Plus şirkətini yaratdıq və artıq şirkətlərə həm transformasiyada kömək edirik. Əsasən bizdə maliyyə ilə bağlı olan şirkətlərdir. Amma həm onların strategiyasının formalaşmasına, həm transformasiyalarına, həm əcəl biz eşidirik, yanaşma ilə işlərin aparılmasına, məhsulların yaradılmasına kömək edirik. Eləcə də birgə olaraq, əlavə olaraq bizim təlim fəaliyyətimiz var. Məhsulların yaradılması ilə bağlı, məhsul menecmenti ilə bağlı təlimlər edirik. Eləcə də mən son zamanlar artıq bütün publikaya açıq etdim ki, coaching və mentoring edirəm xanımlar üçün əsasən fokuslu. Düzdür, bəylər də var, siz dediyiniz kimi. Bundan əlavə həm də startaplara coaching və mentoring xidmətləri edirik. Elələri var ki, öz ideyaları var, komandaları var. Sadəcə bu ideyanı necə ərsəyə gətirsinlər, bu sahədə bizim istiqamətləndirməyimizi istəyirlər. Elə ideya sahibləri var ki, onlar deyir ki, mənim ideyam var, sadəcə mən istəyərdim ki, siz bu ideyanı araşdırasınız və gətirəsiniz ki, bununla nə etmək olar? Burada bazar varmı, ehtiyac varmı, necə böyüdə bilərəm bu biznesi və bu sahələrdə də biz istiqamətləndirmə edirik.
Əla. Əslində növbəti sualımı verməyim üçün deyil, demək olar ki, mənə bir mövzu vermiş oldunuz. Çünki doğrudan da startaplar, ideyalar mütəmadi olaraq olur. Bəziləri sizin kimi şirkətlərə, sizin təsis etdiyiniz şirkətlərə müraciət edirlər və professional dəstək axtarırlar. Digərləri olur ki, deyir, yox, mən hələ ki özüm başlamaq istəyirəm, araşdırmamı etmişəm, rəqiblərimi tanıyıram, hansı xidməti göstərəcəyimi bilirəm. Amma ilk olaraq, fiziki olaraq necə bir addım atım, hardan başlayayım? Bəlkə bu tərəfdən biraz kömək olaq. Çox gözəl sualdır. İlk olaraq ondan başlayardıq ki, ümumiyyətlə mənim hədəf kütləm kimdir? Ola bilər ki, mənim hədəf kütləm təqaüdçülərdir və bunlara məhz yanaşmayla onların ehtiyaclarını öyrənirəm. Ola bilər ki, tələbələr, ola bilər işləyən xanımlar və ya bəylər. Yəni, bunu ilk olaraq özüm üçün əsas hədəf kütləmi ayırd eləməliyəm. Bundan əlavə, onun hansı problemləri var, bunları konkretləşdirməliyəm. Top 3 problem deyə bilərəm. Ən vacib olan 3 prioritet üzrə problem. Və o problemi mən necə həll edirəm? Bunları hər birini aydın şəkildə izah edəndən sonra, formalaşdırandan sonra bunlar hamısı mənim fərziyyələrimdir. Onu hər dəfə fikrimizdə tutmalıyıq. Yəni, mənim fərziyyəm o demək deyil ki, o real belə bir problem var və onu həll eləmək lazımdır. Bunları formalaşdırdıqca artıq fərziyyələrim formalaşır və bu fərziyyələrimi test etmək istəməliyəm. Ən azından fərziyyələrimi test etmək üçün hansısa bir neçə açıq suallarımı formalaşdıra bilərəm. Ki, gedim məhz bu hədəf kütləsi ilə təqribən yoxluyum. Onların doğrudan da belə bir məsələ ilə bağlı yanaşması nədir? Onlar bu məsələni necə həll edirlər? Ən azından bu informasiya artıq məndə toplananda mən başa düşürəm ki, belə bir ehtiyac var, yoxsa ondan daha vacib bir ehtiyac var, mən ona fikir verməmişim. Yəni, hər bir hissədə biz əgər ideyamızı formalaşdıranda və açıq olsaq ki, bu ideyanı test edək, yoxlayaq, araşdıraq. Bu araşdırmaya da mən sizə deyim, az vaxt getmir. Haradasa bir ay yarım iki ay gedə bilər. Tam formalaşana qədər. Çünki çox vaxt olur ki, ideya sahibləri deyirlər ki, mənim büdcəm də limitlidir. Mən çox bura investisiya etmək istəyərdim, amma bilmirəm necə edim, investisiya da hələm axtarmalıyım. Ona görə də ilk başından işimizi düz tutmaq üçün yaxşı olardı ki, ideyama vurulub getməyim. Aha. Sadəcə açıq olum ki, bunları test edim, yoxluyum. Və nəyə görə deyirəm açıq suallar? Çünki yoldan keçən bir xanıma, mən əgər desəm ki, 5 dəqiqənizə zəhmət olmasa ayırın, mənim bir neçə sualım var, cavablandırarsınızmı? Və o deyirsə ki, bəli cavablandıraram, mən əgər ona, məsəl üçün, belə bir sual versəm ki, sizin smartfonuna ehtiyacınız var, o da hə, yox cavabıdır. Bəli. Yoxdursa, mən artıq belə qalacağım, necə ki, davam eləyim? Bəli, sualların quruluşunda sualı artıq diqqətli olmalı. Sualı açıq etsəm, əgər onda daha effektiv cavablar alacaq. Yəni, bu etapı keçəndən sonra, əlbəttə ki, mən rəqiblərimi də öyrənməliyəm. Bazarda hansı rəqiblər var? Onlar bu məsələyə necə yanaşırlar? Mən onlardan nə ilə üstün olacaq? Bunları bilməliyəm. Bundan əlavə, hansı kanallarla öz müştərimə, öz hədəf kütləmə çıxmalıyam? Bunları öyrənirəm. Hal-hazırdakı onların bunu həll etmək yollarını necə daha optimallaşdıracağım, bunu etməliyəm. Və eyni zamanda, ümumiyyətlə, mənim bu ideyanı formalaşdırmaq və onu ərsəyə getirmək üçün nə qədər təqribən xərclərim olacaq, nə qədər gəlirlərim olacaq, təqribən bu modeli formalaşdırmalıyam fikrimdə. Uğurumu necə ölçəcəm, onu formalaşdırmalıyam. Özümə kriteriyalar qoymalıyam, meyarlar etməliyəm ki, uğurlu olmağımı necə biləcəm. Əgər bu hədəfə çatacağımsa, bunları formalaşdırsa, artıq yola davam etmək daha rahat olacaq. Əslində, yaxşı məqamı vurguladınız. Bizim bir çox, biraz belə, bəlkə də kobud səslənəcək, amma biraz təmbəlliyimiz var. Yəni, yox, mən eləyə bilmərəm, araşdırmanı necə eləyəcəm, hardan eləyəcəm, o sorğuları hardan eləyəcəm.
kifayət qədər sosial şəbəkələrdən istifadə edən bir insanlar, yəni millət olaraq və yaxud da insanlar olaraq sosial şəbəkələrdə belə bu sorğunu keçirtmək və istədiyin cavabları almaq mümkündür. Sadəcə sualların quruluşunda siz dediyiniz kimi biraz daha diqqətli ola bilərik. Yəni vacib deyil ki, yox mən çətinlik çəkirəm, çıxım küçədə soruşum kimnəsə. Okey də bu səni narahat edirsə sosial şəbəkədən elə bilərsən və yaxud da ətraf, yaxın ətrafdan da soruşa bilər. Amma yaxşı dediniz ki, hər kəs dost tanır, sənin hədəf kütlən olmaya da bilər. Bu da çox yaxşı bir məqam idi. Bir də bunun digər tərəfi də var. Artıq hüquqi tərəfinə gələndə biraz insanlarımız rəsmiyyətdən də qorxurlar. Hətta vöyün açmağı bacaranlar belə yoxdur və vöyün açmaq deyəndə onlar üçün o qədər böyük çətinlik gəlir ki, amma halbuki çox sadə bir prosedurdur. Biraz da o tərəfdən danışsaq, hüquqi tərəfdən hansı addımlar atılmalıdır? İstər adın alınması, istər təsdiqlənməsi, istər şirkət kiçik sahibkar olaraq, fiziki şəxs olaraq təsdiqlənməsi, biraz da bu prosedurlardan bəhs eləyək. Gəlin belə deyək, ilk olaraq biz əsasən belə bir istiqamət veririk ki, ilk ideyanı formalaşdıranda minimum məhsulun yaradılması prosesi olur. Yəni, ümumiyyətlə, mən ideal bir məhsulu ilkin başdan yaratsam, çox maddi olaraq bu mənə xərc edə bilər və sonra ola bilər ki, heç müştəriyə bu lazım deyil. Baxmayaraq ki, mən artıq araşdırmışam, kəmiyyət sorğuları etmişəm, keyfiyyət araşdırmaları etmişəm və bunları etmişəm, amma yenə də minimal bir funksionalı edirəm. Minimal bir dəyər qatan öz xidmətimi verirəm. Daha qısa müddətdə müştəriyə çalışacağım ki, tez sata bilim öz məhsulumu, öz xidmətimi. Bunu əgər testdən keçirirəmsə və bu artıq satılırsa, o etapda deyirik ki, artıq yaxşı olar ki, rəsmiləşdirmək etabını edək. Çünki əgər ola bilər ki, ideya baş tutmadı, onda bu rəsmiləşdirməyə enerji sərf elədik, bunları etdik, amma o orada hesabda məbləğ olmayacaq. Buna etap-etap gələndə artıq testdən keçirdik və bizim məhsulumuz artıq bazara uyğundur, bunun alıcıları var. Deyirik ki, yaxşı olar indi etapdakı sənədləşdirək. Və həminki vaxt fərdi sahibkar və ya hüquqi şəxs kimi onlar qeydiyyatdan keçirirlər. Çox vaxt MMC və ya sahibkar kimi qeydiyyatdan keçirirlər. Orada da məsuliyyət bölgüsünə görə fərqlənir. Əgər fərdi sahibkarda məsuliyyət bölgüsü tam olaraq bütün malı mülki ilə cavabdehdirsə, MNC olanda qoyduğu paya uyğun olaraq cavabdehlik daşıyır. Yəni, mən hüquqi məsələlər üzrə, yəni hüquqşünas deyiləm, sadəcə bu hissələri yəni, təxmini bəli, bilirəm ki, keçmişsiniz istərsiniz. Bəli, eyni. Və həminki hissədə də MNC olmağın bir üstünlükləri var, sahibkar olmağın bir üstünlükləri və artıq rəsmiləşdirmə olur. Rəsmiləşdirmə əslində bəsit, sadə bir prosesdir. Bir gün ərzində onlayn olaraq onu qeydiyyatdan da keçmək olur. Hal-hazırda çox rahatlıq yaradılıb o barədə. Mən bu prosedürə əslində çoxdan keçmişəm, çünki bilirəm ki, VÖN onda tam fərqli idi. Əslində, hər şey asan xidmətin içində alınırdı. Amma bu dəfə sadəcə duplikat nömrəsi tələb olunur, daha sonra asan xidmətə gedirsən və bir pəncərə sistemi var idi ki, biz gedəndə biraz orada çətinlik yaşamışdım, amma əslində çətinlik deyildi də, yanlış anlaşılma olmuşdu deyə biraz uzun çəkmişdi. Amma digər sonra dostlarım gedəndə dedilər ki, yox, çox rahat bir şəkildə getdik. Hətta özləri orada dəstək olurlar, hansısa bir qaranlıq məqam qalanda özləri sənə sualları verirlər, cavabını alırsan və rahat bir şəkildə almış olursan. Bildiyim qədərilə bir dənə patent almaq biraz uzun müddətli ola bilər. Həmin prosedur müddəti biraz uzun çəkə bilər, çünki bu da elə bir prosedurdur ki, bütün yoxlanılmalıdır, qeydiyyatdan keçməlidir. Düzdür, bu söhbətdən kənar olur, amma bəzən biz şirkətimizi ad seçəndə, logo seçəndə bunu təsdiqləmək üçün kiminsə logosuna bənzər və yaxud da adına bənzər olmamalıdır, çünki bu sonra bizim problem yarada bilər. Bununla bağlı sonra ayrıca bir çəkiliş eləyərik, amma mövzumuza dönsək, tamamdır, siz dediyiniz kimi ideyam var, məhsula çevirmək üçün araşdırmamı etdim, hədəf kütləmi seçdim, hüquqi tərəfdən də yaratmışam məhsulumu, hüquqi tərəfdən də rahat keçdi və bundan sonraki prosesim əslində büdcənin planlamasına gəlir, çıxır. Hətta bu əslində hüquq prosedurundan əvvəl gəlir, mən ardıcılıqda biraz dəyişiklik etmiş ola bilərəm, amma düşünürəm yenə də o məqama toxunaq ki, büdcə planlamasını necə eləyə bilərik? Yəni, bir çox adam bunu sadəcə, mən bunu satdım yazır və burada mənim qazancım oldu, amma bu prosedur başqa cür olmalıdır yəqin ki. Baxın, hüquqi məsələlərlə bağlı da bir əlavəmi də edim ilk olaraq. Yəni, orada vacibdir ki, rüblük,
Hesabatlar, bəli. Yalnız hesabı açdım və bankda hesab açmaq, onu da onlayn edə bilirəm. Yalnız bundan bitmir. Artıq arxa hissəsində bizim məsuliyyətimiz var. Bəli. Sosial müdafiə fonduna ödənişlər, vergi ödənişləri və bununla bağlı yaxşı olar ki, ya bizim işlədiyimiz hansısa konsultant bir şirkətlə və ya fərdi bir şəxslə o işlər aparılsın ki, sonradan heç bir dövlət qarşısında öhdəliyimiz qalmasın və bilək ki, məsuliyyətimizi tam olaraq icra edirik. Əslində, sözünüzə qüvvət, biz belə deyirik, amma bir çox insan çəkinməsin ki, biz qazancımıza uyğun olaraq verginə və qazancımıza uyğun olaraq da sosial müdafiə fonduna ödəniş etmiş olur. Yəni, heç bir şey qazanmadığımız halda bizdən heç kim heç bir pul məvacib tələb etmir. Əgər gəlirimiz olubsa, hesabımıza məbləğ daxil olubsa, bunun müəyyən bir faizini ödəmiş oluruq. Yəni, burada biraz qorxmasınlar ki, yox, mən heç nə qazanmadım, mən niyə birdən-birə pul verməliyəm, belə bir fikir yaranmasın deyə. İndi büdcə planlamasına gəlsə, bu prosesi necə etməliyik? Əslində, ilk olaraq biz özümüzün ən azından gedəcəyimiz yolda birinci aydan başlayaraq öz planımızı etsək, daha rahat yola çıxacaq. Birinci ay, birinci il, ikinci il, üçüncü il təqribən bizim gəlirlərimiz, xərclərimiz hardan formalaşacaq? Bunu bir formatda, yəni gəlirlərim olan hissəmi etsəm, biznes modelim təqribən hardan başlayır, nədən ibarətdir? Əsasən məbləği, satışımı nələrdən alacağım? Bir dəfəlik mi ödənişlər var orada, yoxsa aylıq mı ödənişlər var? O yanaşmamı qoyandan sonra artıq birinci, ikinci, üçüncü ayda test dövründə onu necə formalaşdıracağım? Sonraki müddətlərdə mənim gəlirim hardan formalaşır? Bunları qeyd edirəm. Təqribən proqnoz edirəm. Sonra eyni ilə xərclərimi proqnoz edirəm. Çünki mənim orada, əgər hər hansı bir işi tək başına etmirəmsə, müəyyən bir işçi qüvvəsinə ödənişlərim ola biləcək. Xərclərim formalaşır, düzdür. Bundan əlavə, ola bilər ki, hansı avadanlıq alacağım? Hansı vaxt təqribən bu avadanlığı alsam daha uyğundur? Bu proqnozlaşdırma mənə imkan verəcək ki, düşünüm. Bu proses, düzdür, mən də elə də çox sevmirəm proqnozları, çünki biz hər bir şeyi hiss edə bilmərik əvvəlcədən. Sadəcə daha ehtiyatlı davranmaq üçün deyək. Daha hazırlıqlı yola çıxmağımız üçün bu planlaşmanı etməyimiz daha düzgündür. Və sonradan əlavə xərclərimiz nə ola bilər? Əlavə əməkdaş cəlb etməliyikmi? Hansı etapda əlavə əməkdaş cəlb edək? Marketing xərclərimiz necə formalaşacaq? Necə insanlara məlumat verəcək ki, biz artıq bazardayıq? Bunların hamısını hansı kanallardan, təqribən bizim reklama olan büdcəmiz nə olacaq? Bunları detallı fikirləşdikcə, biz yol üstü hər bir şeyi daha yaxşı görməyə başlayırıq. Və bu da bizə imkan verir ki, sonda baxaq ki, artıq mənim ideyam, bu biznes ideya təqribən nə vaxtda xərclərimlə gəlirlərim bir-birinə bərabər olacaq. Təqribən nə vaxtda mən gəlir gözləyim. Bu qədər büdcə lazımdır. Bunu hardan formalaşdırım? Və bunlar da artıq məni daha dayanıqlı etməyə, ümumiyyətlə, imkan verir. Və bizdə belə bir fikir var ki, daha çox insanların düşüncəsi yavaş-yavaş dəyişir. Kimisə hansısa investorun, əgər müəyyən bir məbləği varsa, onlar daha çox fikirləşirlər ki, torpaq alım, ev alım, ora investisiya edim. Amma çox ən axırda fikirlərinə gəlir ki, hansısa startapa investisiya edim və ondan gəlir götürəcəm. Ona görə də bu yavaş-yavaş formalaşır, dəyişir. Sadəcə biz özümüz də elə ideyamızı o qədər əmin olmalıyıq ki, investorun qarşısında bunları səsləndirə bilək. Əgər biz investora gedəcəksə, bunları əsaslandıra bilək. Hardan formalaşır, necə formalaşır? Bunlar çox vacib məqamlardır ki, özümüzü investorun yerinə qoyuruq və deyirik ki, özümüzdə əgər pul olsaydı, mən buna investisiya edərdim ya yox, inanardım mı? Bu komandaya inanardım mı? Bu insanın arxasınca getmək istəyərdim mi? Ona görə də bu məqamlar çox vacibdir. Əvvəlcədən planlaşdırırıq, sonra baxırıq, özümüzü yoxluyuruq. Çatırıq, ona çatmırıq. Çatmaq üçün nə edirik? Və bir də bizdə belə bir fikir formalaşır ki, qısa müddətli pulu qoyuram, o dəqiqə gəlir. Amma biraz səbirsizliyimiz var. Heç bir yerində elə bir şey yoxdur əslində. Harada baxmışam,
bilmem Amerika Birleşmiş Ştatlarında, Avropada kimlerle danışır, ham rahatdır. Üç ilə mən müsbətdə olacağım. İki il yarıma və buna okeydirlər. Bizdə sadəcə yavaş-yavaş bu düşüncə tərzi... Ay, sonu nəticəsini görmək istəyirlər. Çox tez olsun. Ona görə də investorlar daha çox elə yerə yatırım eləmək istəyir ki, bilir ki, burada təqribən nə olacaq? Üç aya məndə nəsə gəlir olacaq. Hə. Amma yaxşı olar ki, böyük bir hədəflərə getmək üçün ilk bu hədəflər yaxşı investisiya istəyir. Biz yaxşı bir növrəni qoyuruq ki, sonradan uzun müddətli gəlirlərə çıxaq. Biraz o tərəfdə də, əlbəttə ki, komandada düzgün müdrik əgər qurularsa, ideyada tam araşdırılarsa və buna səbrimiz də çatarsa, davamlı olaraq inkişaf etdiriləriksə, əlbəttə ki, uğra nail olacaq. Əslində bunu təbiət bizə bariz nümunəsini göstərir. Yəni toxum torpağa düşən kimi dərhal çiçək açmır. Yəni. Bir müddət o sulanmalıdır, onun üzərində əziyyət yəni. Çəkilməlidir. Düzdür, bunu biz etmirik bəzən. Sadəcə bir meşənin ortasında yetişən bir ağac belə ola bilər, amma onun boya başa çatması uzun müddət tələb edən bir şeydir. Sonra artıq bəhrəsini görmüş oluruq, amma səbirsizlik də xislətimizdə var, təəssüf ki. Biznes elədir ki, məncə də səbirsizlik bu şeydə insanın yəni gərək xasiyyətində olmasın. Yəni ehtiyatlı davranmaq, riski gözə almaq, hər tərəfli düşünmək vacibdir. Biz bütün bu prosedurları danışdıq. Əslində, indi biraz da satışa toxunmaq istəyirəm. Kifayət qədər indiki dövrdə marketing tam olaraq, belə deyim, marketing tam olaraq işə girəndən sonra satış demək olar ki, artıq sən məhsulu satmırsan, insanlar səndən məhsulu alır. Burada bir fərq var. Yəni, bu satış proseduru deyil. Sən tələbat yaradırsan və insanlar o məhsula tələbat duyduğu üçün gəlib səndən alırlar. Burada təbii fərqlilik ortaya girir. Hər kəs fərqli ola bilmir. Yəni, dediyimiz kimi, bu yaxınlarda oxumuşdum, dünyada 3 milyardan çox ideya, startuplar və hansısa bir yeni layihələr gəlir və hamısının da bazarda qalma imkanları zaman-zaman təbii ki, düşür. Səbəbi də fərqlilik yarada bilməməsidir. Biz necə bir strategiya quraq ki, fərqli ola bilsək belə, yəni necə bir fərqli strategiya qura bilək ki, insanlar mənim məhsuluma tələbatı yaransın deyə gəlsin. O tələbatı mən mi yaratmalıyam, yoxsa bazarda mövcud tələbatı görüb onun üzərinə mi getməliyəm? Siz nə düşünürsünüz buna bağlı? Çox gözəl sualdır. Siz hər bir yerdə, hər bir ideyamızda biz əgər mərkəzinə o hədəf auditoriyamızın aha. bir nümunəsini qoysaq, ona ad versək, ki, məsəl üçün, Şəlalə, mənim müştərim, əsas müştərim Şəlalə xanımdır. Onun yaşı, onun nə ilə məşğul olur, o əslində gözləntiləri nədir, nə istəyir, hansı məsələlər ona vaxt alandı, hansı məsələləri mən daha rahat edə bilərəm onun həyatında. Yəni, insanı əgər biz mərkəzə qoysaq və onun tərəfindən baxanda, hansı məsələlərdə onun narahatçılıqlarını empatiya üzərindən özümüz üçün araşdırmağa başlamaq istəsək, onda yavaş-yavaş bizə yol daha yaxşı görünəcək. Sizin dediyinizlə bağlı fərqli misallar var. Mən sizə iki fərqli misalı göstərmək istəyirəm. Birinci misalda mən sizə deyim ki, Ford, məsəl üçün Henry Ford və bizim çox sevdiyimiz, yəni müəyyən kütlənin iPhone-ların yaradıcısı, əsasən onun başında duran Steve Jobs. Yəni, onların yanaşması necə idi? Henry Ford deyirdi ki, mən əgər insanlar tərəfindən baxsaydım, onlar yalnız at görmüşdülər və daha yaxşı at mı yaratmaq lazım idi, yoxsa yəni, o artıq təkərlərlə maşın yaratmaq məsələsini, o əvvəlcədən ehtiyacı bilir. Ehtiyac yenə də var idi. İnsanlar bir yerdən digər yerə getmək üçün vaxt sərf edirdilər. Və bunu necə daha qısaldım, necə daha rahatlaşdırım? Ehtiyac var idi, var idi. Həll rahat mı görünürdü? Yox, rahat görünmürdü. Burada artıq fantaziya, daha böyük hədəflərə doğru getmək vacib rol oynayır. Və ya Steve Jobs, o bir-bir gedib, kimsə ona deyirdi mi, belə bir smartfon lazımdır. Həminki vaxt BlackBerry var idi, bəli, Nokia bəli. Var idi. O sadəcə deyirdi ki, elə rahat olmalıdır ki, insanlar emosional həm də buna bağlı olmalıdırlar. Vaxtlarını bununla keçirmək istəməlidirlər. Yalnız test hissəsində
onun dizaynerı artık gedirdi, test edirdi ki, nə dərəcədə bu yüngüldür, nə dərəcədə rahat onu daşımaq olacaq. İnsanlar buna vaxt sərf eləmək istəyəcək, bundan öz həyatlarında getmək istəyəcəklər. Amma nə lazımdır, onu çox gözəl özləri üçün formalaşdırmışdılar. Ona görə də ehtiyacı tutmaq və burada ehtiyac yaratmaq da var idi. Düzdür? Bəli, bəli. Yəni, telefonla o kommunikasiya vasitəsi var idi. Amma bu dərəcədə həyatın bütün sferalarına daxil olan bir unikal bir cihaz bunu yaratdılar. Və bu da artıq daha çox böyük fantaziyanın, daha gözəl görmə, gələcəyi görmə bacarığına aid olan bir hissədir. Və ya digər bir misal göstərim, IDEO adlı belə bir şirkət var. Onlar dizayn düşüncə üzrə bütün həlləri verirlər və fərqli-fərqli sferalara. Bu şirkəti çox sevirəm. Onlarda hər bir məsələ, hər bir məhsul mütləq olaraq testlərdən keçir, mütləq olaraq ilk araşdırmadan keçir. Və məsəl üçün, əgər müəyyən bir səhiyyə ilə bağlı bir cihaz hazırlayırlarsa və ya hansısa bir cərrah üçün hansısa bir cihaz hazırlayırlarsa, hər bir şeyi öyrənirlər, ilk olaraq araşdırırlar ki, nə qədər müddət bu əlində tutacaq, o ümumiyyətlə nəyi istəyir həll eləmək həmin müddətdə, hansı ağrıları var həmin mənim bu hədəf auditoriyamın, onu mən necə həll eləyə bilərəm. Əvvəlcədən axırına qədər ilk araşdırma, sonra bu prototipi yaratma, sonra onu test etmə bütün mərhələlərini edirlər. Və burada artıq çox rahat olmalıdır. Mən əlim öyrəşən kimi tutmalıyam bu cihazı. Çox rahat olmalıdır onu 2 saat, 3 saat əlimdə saxlamaq və ya 30 dəqiqə əlimdə saxlamaq. Bunların hər bir şeyi öyrənə-öyrənə gəlir. İki etap da, ikisi də, iki yanaşma da əslində özünün bəhrəsini görür. Sadəcə mən nəyi daha çox istəyərdim, özümüz nə edirik? Həm inanmaq, həm də bunu test etməyə açıq olaq. Onda bizim yanma ehtimalımız, riskimiz daha az olacaq. Belə daha çox vurgulayardım öz fikrimi. Təşəkkürlər. Biraz söhbətin istiqamətini dəyişmək istəyirəm indi. Biz sizinlə bir dəfə görüşəndə, mən sizinlə danışanda yadımdaydı ki, dedim ki, bizə izləyən bəzi xanımlar var ki, öyrəşiblər, konfor zonadadırlar, 9-6 rejimində çalışırlar və onlar sahibkar olmaq istəyirlər, amma hardasa biraz cəsarətsizlik edirlər və yaxud da nəsə qarşısını kəsən maniyələr var. Siz çox o məsələyə çox həssas yanaşdınız və bildirdiniz ki, bu çox riskli bir məsələdir, o konfor zonadan çıxmaq və birbaşa iş dünyasına atılmaq. Əslində, bəli, biz bura biraz ilhamlandırırıq, amma bu çox təəssüf ki, reallıqdır ki, 100% ehtimal çox azdır. Yəni, bunu hər kəs bacaracaq deyə bir şey alınmayacaqdır. İstəyərdim onunla bağlı bir daha sizə eşitdim ki, məsələn, biz izləyənlər arasında bəlkə də doğrudan da çoxdan ideyaları olan, arzuları olan insanlar var, xanımlar var, hətta bəylər belə izləyirlər. Amma hardasa o konfor zonadan çıxma ona, yəni cəsarət eləyəcək bəlkə də sabah çıxa bilər, amma onu nə gözləyir, onu düşünürmü, düşünmürmü, biraz o məsələ ilə bağlı danışaq. Əsasən belə deyim də, yəni hal-hazırda hansısa bir şirkətdə çalışan, əsasən o insanlar hansı ki ideyaları var, bu barədə coaching səşələrdə bəli. Və onlara dediyimi yenidən sizə deyəcəm. Əlbəttə ki, bilirsiniz, bu belə bir məsələdir ki, əslində coachinglərdə mən əsasən danışmıram, mən demirəm. Çünki sessiyanın özü elədir ki, uyğun olan sualları verməklə insanı elə istiqamətləndirmək ki, o özü gəlib o cavablara çatır. Və insanlar var ki, deyəndə ki, mən artıq istəyirəm bu işimi, məsəl üçün, dəyişim və ya öz işimi yaradım. Artıq suallar formalaşır ki, bizim hansı planımız var? Əgər, məsəl üçün, hal-hazırda B plan işləməsə, hansı yollarımız var? Alternativlərimiz varmı? Hər bir şeyimi biz gözə aldıq. Və ya ilk zamanlar, əgər onlar özləri məlumat verir ki, bu iş mənə bu qədər investisiya tələb edəcək. Əlbəttə ki, sual formalaşır. Həmin məbləğ qədər büdcə hardan formalaşacaq? Nə qədər müddət, əgər stabil olaraq gəlir əldə etməsən, sən rahat olaraq öz xərclərini örtə biləcəksin. Çünki öyrəşmiş stabil gəlirə, aylıq maaşa. Yəni insan stabiliyə öyrəşib.
Və bu suallar artıq onlarda bir fikir formalaşdırır. Bəziləri deyir ki, mən artıq bilirəm ki, 2 ildə stabil işləməliyəm ki, bu məbləri mən yığım. Aha. Və ondan sonra hal-hazır ki, işə götürən mənim şirkətimi, mən baxım ki, maksimum verimliliyimlə məbləri əldə edim, maddi cəhətdən özümə konfortu yaradım və ondan sonra bu biznesin arxasınca gedəcəm. Bəzilərdir ki, məndə elə bir problem yoxdur, başqa gəlir mənbələrim var və mən öz biznesimə atılmaq istəyirəm. Və ya elələri var ki, fikrindən daşınmağı daha çox üstün tutur. Çünki hal-hazırda fərqli-fərqli xərclər olacaq və müəyyən müddət ərzində bu fikri ertələməyi düşünür. Fərqlidir yanaşmalar. Bizim əsas niyyətimiz odur ki, insan istənilən, yəni bu məsələdə ən vacibi odur ki, insan inandığını etməlidir. Və əgər hal-hazırda onun ideyaları buna imkan verəcəksə və özündə o gücü görürsə, heç nəyə baxmadan, onda o öz imkanını, öz yolunu yaradacaq. Hər bir şey bizim özümüzdən asılıdır. Sadəcə planımız da olmalıdır ki, mən bu halda B variantında nə edəcəm, C variantı olsa necə edəcəm, bunları biləndə artıq qorxu olmur. Yetər ki, biraz vaxt ayıraq və düşünək. Əslində elə bu cavabınızla mənim növbəti sualımı da bir növ cavablandırmış olursunuz. Çünki bildiyim qədər ilə, yəni siz koçluq fəaliyyətiniz daha ağır gəlir. Bu arada qeyd edim ki, Səbinə xanımın həm Plus səhifəsində, həm Plus şirkətinin Instagram və Facebook səhifəsində, həm də öz səhifələrində tez-tez koçluqla bağlı, ümumilikdə məsləhətlərlə bağlı qısa videolar yerləşdirir. Mən sosial şəbəkənizi mütləq paylaşacağam ki, abunə olmaq istəyənlər baxsın, yəni mütləq faydasını görəcəksiniz. Çox yaxşı bir məqama vurguladınız risk almaq məsələsində. Burada biz həm maddi olaraq risk almırıq da, yəni tək itirəcəyimiz şey maddiyyat deyil, həm də mənəvi risk alırıq. Nəyə görə? Bəlkə də o son özgüvəni toparlanmış o bir işə başlayırıq. Amma qorxuruq ki, alınmasa cəsarətimiz qırılır. Ətrafdan, hə, gördüm biz sənə demişdik, eləmə, alınmayacaq. Növbəti dəfə addım atmaq üçün çəkinmiş olur. Bu riskləri necə gözə alaq, necə bu cəsarəti, yəni alınmama ehtimalı əlbəttə ki var, biz bunu gözə almalıyıq. Önəmli olan təslim olmamaqdır. Bu məqamda necə bir məsləhət görərdiniz? Coach kimi, lap heç coach kimi də yox, sahibkar kimi, artıq bu yollardan keçmiş bir insan kimi. Çünki əminəm ki, sizin də bir çox addımlarınız olub, hansı ki etdiyimiz səhvlər olur, yox, bunu gələn, səhv deməyim də, daha çox təcrübə olur. Bu bizə təcrübə öyrətmiş olur. Əslində sahibkarlıq ruhu o deməkdir ki, o riski etməyi, o dayana bilmir, o risk etmək istəyir. Bunu məncə artıq qanında sahibkar olanlar eləyirlər. Bəli. Ona görə də, bilirsiniz, ilk olaraq əlbəttə ki, hansı insanlar əslində hansısa riskə gedir. Güclü insanlar gedir. Zəif olanlar elə də getmir. Amma, okey, mən bu addımı attım, amma uğurlu olmadım. Yenə də özümüzü biz motivasiya edə bilərik, özümüzü dəyərləndirə bilərik ki, sən nə gözəl bu işi gördün və sən heç qorxmadın. Daha yaxşı bilirsən nə işləm. Bəli. Bu cür baxsa artıq təcrübədir və keçmişə enerjimizi çox itirməsək, hansın ki, bəzi vaxtlar insanlar keçmişdə qalır. Mən onları tutub gətirmək istəyirəm indiyə. Bəzilər də gələcəkdədirlər. Ha. Onlar da indiyə. Əgər keçmişdə artıq mən bu uğursuzluğu etdim, özümü mükafatlandırım. Deyim ki, nə gözəl ki, sən bunu etdin və artıq bilirsən nə işləmir. Thomas Edison kimi. Bəli, eyniliklə. Amma, ən yaxşı nümunədir hətta deyərdim. Çox gözəl nümunədir. Amma 6000-ci dəfə işlədi məsələ. Bəli. Və ya elə bir hissi, ora özümüzü kökləyək ki, hal-hazırda mən indi nə etsəm, məqsədimə daha yaxın olacam. Onda daha verimliliyimiz çox olacaq və özümüz özümüzə hər gün daha yaxşı keyfiyyətli olduğumuzu sübut edə biləcək. Yəni, daha yaxşı olacaq ki, uğursuzluq, addım atmamışdan uğursuzluğu fikirləşsəm, o mənim enerjimi çox alacaq və özümü yaxşı bir hissə kökləməyəcəm. O, optimist insanlar amma,
ilkinden optimist veya öz yanaşmasını optimizm üzerinde kuran insanlar daha uğurlu olurlar. Çünkü onlar inanırlar ki, bugün de alınmazsa ben her bir adımımı düz edirəm ki, gelecekte bak bu noktaya çatacağım. Ve bugüne indi köklənirəm ki, indi ne edeyim ki o məqsədə daha yakın olun. Onlara biz köklənsək, qabağımızda işinə dayanmayacak ve davamlılık çok vacibdir. Vərdişlərimiz. Vərdişlər ve davamlılık. O vərdişlərə de bir misal deyim, ne çok yaxşı işləyir, bu çok vacib bir məsələdir. Mənə ne gəlir ki bunu paylaşmalıyam. Son iki ildə, əvvəllər olurdu, mən idman edirdim. Sadəcə həftədə çox gün etmirdim, iki gün əsasən elə çatdırırdım. Çünki prioritetim o deyildi. Artıq mən bunu əgər həyatımın əsas prioritetlərindən biri edirəmsə, son iki ildə artıq həftə ərzində 4 və ya 5 dəfə mən idman edirəm. O insanlarda disiplina formalaşdırır və beyinə bizim inanmadığımız dərəcədə təsir edir. Ona görə də son vaxtlarda bir kitab oxudum, Wendy Suzuki. O, deməli, əsasən neurobioloqdur və beyni öyrənib, illərini ona sərf edib. Və onun kitabında başa düşdüm ki, doğrudan da bu elə-belə deyil. Yəni, bizim fiziki aktivliyimiz bizim nəinki formamıza təsir edir. Həm də bizi daha yaxşı, beynimizi stresə davamlılığına kömək edir. Daha sağlam beyinlə, daha yaxşı vəziyyətlə öz işlərimizin öhdəsindən gəlməsinə kömək edir. Buna görə də bu həm bizə mənəvi olaraq çox vacib, emosional olaraq vacib olan bir güc verir. Həm də formamız daha gözəl olur. Hər tərəfli bu bizi daha yaxşı olmağa kömək edə bir vasitədir. Çox istədim onu bölüşüm. Çox sağ olun Səbinə xanım, çox təşəkkür edirəm və əminəm ki, bu bizim son söhbətimiz olmayacaq. Mən sizi ayda bir dəfə mütləq qonaq eləyəcəm, çünki çox faydalı mövzulara toxunuruq. Çox qəşəng məqamlara vurğuladınız. Elə oradan da mən bitirmək istəyərdim ki, həqiqətən də arzuladığımız hər bir şey, ideyalarımızın hər biri bizim qorxularımızın arxasındadır. Bu qorxuları da ərsəyə gətirən bizik, bizim beynimizdir. Biz demirik ki, 100% hər şey alınacaq, amma biz deyirik ki, siz özünüzə suallar verin, özünüzü tapın, nə istədiyinizi bilin. Amma bu sualları da təbii ki, sadəcə əyləşib boş divara baxaraq verməyin. Öyrənin, oxuyun, araşdırın, gəzin, idmanla məşğul olun, fərqli-fərqli sahələrlə məşğul olun. O zaman ideyanı fərqli tərəfdən baxacaqsınız və bütün o arzularınızı qorxunun digər tərəfində görmüş olacaqsınız. Görəndən sonra isə qarşınızı heç bir şey, heç bir maniyə kəsə bilməz. İnşallah gələn dəfə yenidən görüşərik. Çox sağ olun.